Azərbaycan Respublikasında 26 sentyabr 2016-cı il tarixinə təyin edilmiş referendum üzrə Yeni Azərbaycan və Bələdiyyə Təşviqat qruplarının yerlərdə görüşlərindən biri də ilk dəfə olaraq Qubanın Rustov kənd mədəniyyət evində baş tutub. Tədbirdə çıxış edən Yeni Azərbaycan Partiyasının Quba rayon təşkilatının sədri Yusif Abidov referendumla bağlı geniş söz açıb, ölkənin inkişafı və abadlıq qurucu işlərindən danışıb. Daha sonra Yeni Azərbaycan təşviqat qrupunun səlahiyyətli nümayəndəsi Səs qəzetinin baş redaktoru Bəhruz Güləyev çıxış edərək Qubalılara referendum qabağı təşviqat kampaniyasında aktiv iştirak etdikləri üçün öz təşəkkürünü bildirib, Rustov sakinlərlə geniş söhbətlər aparıb. Yəni, əgər hakimiyyətin mənbəyi xalqdırsa, konstitusiyada xalq təsdiq edirsə, deməli, zaman-zaman inkişafı da xalqın özü təsdiq eləməlidir. Və 2002-ci ildə müəyyən maddələrdə dəyişikliklər oldu. Bu da inkişafın 2002-ci il üçün reallığı idi. Amma 2009-da yenidən buna zərurət yarandı. Və yenidən dəyişikliyə ehtiyac oldu və ümumxalq səs verməsi ilə biz dəyişikliklərə, yəni qanunların aliləşməsinə biz səs verdik, yenidən modern dünyaya inteqrasiya eləməyə imkan yaratdıq, hüquqi imkan yaratdıq. Ona görə də 2016-cı ildə burada Yusuf müəllim, bizim hörmətli rayon təşkilatının sədri, yəni Quba rayon təşkilatının sədri çox gözəl qeyd elədi. Mən deyim ki, bu dəfəki dəyişikliklərdə çox incə məqamlar var. Birinci, vətəndaş cəmiyyətinin inkişafı, vətəndaş cəmiyyətini inkişaf elətdirən institutların inkişafı bu qanunlarda öz əksini tapır. Bəhruz Güləyev seçiciləri 26 sentyabr 2016-cı il tarixdə Azərbaycan Konstitusiyasına ediləcək əlavə və dəyişikliklərlə bağlı keçiriləcək ümumxalq səs verməsində fəal iştirak etməyə çağırıb. Müəllimlər İnstitutunun Quba filialının direktoru Əli Allahverdiyev bildirib ki, Konstitusiyada ediləcək əlavə və dəyişikliklərlə bağlı keçiriləcək ümumxalq səs verməsi günün reallığıdır və bu dəyişikliklər xalqımızın rifah halının daha da inkişafına xidmət edəcək. Qeyd edək ki, tədbirlər planı çərçivəsində bugün Qumanın Təngəaltı və Çirçi kəndlərində də seçicilərlə görüş keçiriləcəyi gözlənilir. Cabir Məmmədov, Emin Kərimov, Səs TV, Quba. Vətənimizin, ölkəmizin çiçəklənməsi, inkişafı naminə münasibət bildirməyinizi xahiş edirəm.